Salam əziz uşaqlar, bugün biz sizinlə karate idmanını bəzi əl zərbələrini və ayaq zərbələrini öyrənəcəyik. İlk öncə biz idmana başlamamızdan əvvəl qızışma hərəkətlərinə keçək. Əllər beldə, boynun dairə hərəkəti. Daha sonra əllərimizi yerə çatdırırıq. Daha sonra əllər belə. Çinlərin dairə hərəkəti. Bilənklər və ayaq barmaqların qızışma hərəkəti. Elimizin hərəkətinə keçirik. Elimizin dairə hərəkəti nədir? Və daha sonra keçirik bu hərəkət etməyə. Ayaq barmaqlarımızı sağa və sola fırladırıq, əlləri qabağa açırıq, 10 saniyə saxlayırıq. Hərəkətləri başlamamışdan öncə biz döyüş hərəkətinə keçid öyrənməliyik, daha sonra hərəkətləri izlə etməliyik. Döyüş hərəkətinə başlayırıq. Əvvəla biz bu duruşu götürürük. Bu şəkildə 10 dəfə step edirik. Və dəyişirik əksinə.
keçirik əl və ayaq zərbələrini icra edilməsinə. Biz qabaq əlimizlə rəqibə zərbə göstəririk. Bir, ayağımızı yaxınlaşdırırıq, digər ayağı qaldırırıq. Bir, iki, yerə qoyuruq, yerinə qaytarırıq. Və əksinə. Bir, yaxınlaşdırırıq. Bir, iki, yerə qoyuruq və əksinə. Bir, iki, üç, dörd. Bir, iki, və əksinə. Bir, iki, üç, dörd. Bir, iki. Keçirik qabaq əl və arxa zərbələrini endirmək. Daha sonra həmin əl və əl zərbələrini, əyaq zərbələrini qoşmaq. Bir, iki, üç, dörd. Yerə qoyuruq və dəyişirik əksinə. Bir, iki, üç, dörd və yerə qoyuruq. Keçirik növbəti hərəkətə. Növbəti hərəkətimiz əyaq zərbəsi ilə başlayıb, əl zərbəsi ilə bitirəcəyik. Hərəkət başlaya bilərik. Dururuq bu şəkildə. Bayaq göstərdiyimiz kimi yenə əyaqla kömək yaxınlaşdırırıq. Bir, iki, əyağımızı yerə qoyuruq. Bir, iki. Və əksinə yenə bu şəkildə dururuq, əyağı yaxınlaşdırırıq. Bir, iki, əyağımızı yerə qoyuruq. Bir, iki. Keçirik, təkrarını göstəririk. Əyağı yaxınlaşdırırıq. Bir, iki, yerə qoyuruq. Bir, iki. Keçirik əksinə. Ayağı yaxınlaşdırıq. Bir, iki. Yerə qoyuruq. İndi isə biz keçirik. Son isə. Son isə də biz fiziki hərəkətlər göstərəcəyik və bununla da məşqimizi yekunlaşdıracaq. Fiziki hərəkətlərə başlaya bilərik. İlk hərəkətimiz börpə hərəkətidir. Bu hərəkət çox asan bir hərəkətdir. Ev şəraitində bunu edə bilərik. Keçirik növbəti hərəkətə. Növbəti hərəkət bizə zqutla olacaq. Biz bu şəkildə saxlayırıq zqutu. Ayaqlarımızı bu şəkildə qoyuruq, birləşdiririk. Və biz bunu çinimizin üzərinə gətiririk. Dizlərin əyilib açılma bükmə hərəkətlərini işləyirik. Keçirik növbət hərəkətə. Biz bununla da məşqi sonuna yaxınlaşdıq. Sağ olun, növbəti dərslərdə görüşənə dək.